Cəlilabad rayonunda yeni yol polisi rəisi təyinatı olub. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Şəhmir Uluxanov Cəlilabad rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin rəisi vəzifəsinə təyin edilib. Qeyd edək ki, bu vəzifəyə dək mayor Şəhmir Uluxanov Şəki rayonunun dövlət yol polisi idarəsinin rəisi vəzifəsində çalışıb. Ötən ilin may ayından etibarən polis mayoru Şəhmir Uluxanov sərəncama götürülmüşdü.